yağlar odudur. Füzuli küsəsinin lap yuxarı hissəsidir. Bura isə yağ zavodu. Başka bir küçə ayrılır. Burada başka bir küçənin kəsişməsidir. Çolkos buranı yolu basıb keçmək olmur. Uzağac. Həyətlərinin biridir, evdir. Qarşısında çardaq, üzüm çardağı qalıb, onda qarşısında tut ağacıdır. Yəqin ki, nar bağları, meyvə ağaclardır. Beşikdə qalıb o vaxtdan. Çənlər. Yox,
Bu da ayağın, həyətin ayağındakı kəhriz. Bu da kəhrizdir.